Əzizə müsəlliməllər, ən birincisi təqvallı olmağımıza çağıran. Və biz mübarək aydayıq. Ramazan ayı. Və bilirsiniz ki, ildə bir dəfə olur bu bu cür fürsət. Və bu ay xeyirlə doludur. Həm gündüzü, həm gecələri də xeyirlə doludur. Sadəcə əsas nəyə fikir vermək lazımdır ki, bu aydan istifadə eləmək. Təbii ki, bu aydan ibadət cəhətindən istifadə eləmək salih əməlləri çox atmaq. Cüməmin üçün bu böyük fürsətdir. Və o əməllərdən də biri salih əməllərdən biri qardaşlar üçün toxunmaq istəyir bu gün duadır. Yəni Ramazanda salih əməllərdən, mühüm əməllərdən də biri dua. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, Allah Subhanahu taala bəzi qullarından qəbul edir. O qullarla Allah Subhanahu taala arasında pərdə olmur. Yəni dərhal qəbul olunur. O dualardan da biri oruç tutan ta iftara can. Yəni oruç vaxtı edilən dua qəbuldur, şək şey yoxdur onda. Ona görə çatmaq lazımdır Ramazan ayında va duaları. Və dua da niyyətlə Allah Subhanahu Taala'dan xeyri özünə cəlb olmağın istəməyi və şərir özündən dəf olmağın istəməyidir. Yəni xeyri istəyib Zərəri özündən uzaq etməyi üçün Allaha edilən sualdır, istəyidir. Və Quran-ı Kərimdə də fikir versəz, dua neçə mənada gəlib. Və məsələn, mənalarından biri ibadət. Və həmçinin qaul və ya məsələn, kömək və ya nida və s., və ya sual kimi mənalarda işlənib dua və dua ibadat mənasında Allah Subhanahu tərva höru ki və ənə məsəcidə lə fəlatədu mə allahi əhəda yəni Allah Subhanahu tərva höru ki məscidlər Allah üçündür Allahə ibadat yenilən edilən yerdir və orada Allahdan başqa heç kəs çağırmayın yəni heç kəs sual verməyin Allahdan başqa heç kəs çağırmayın və burada dua məsələn ibadat mənasında ümumiyyətlə dua ibadətdir ümumən belə yanaşanda peyğəmbər sallallahu əleyhi və səlləm buyur, buyurur ki Dua ibadətdir. Bənim üçün duanın gücü e, elədir ki, başqa bir rivayətdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, dua qədəri dəyişir. O mənada, dua qədəri dəyişir. Yəni əgər sənə yazılıbsa nəsə, sən gedirsənsə nəsə pis olacaqsa, dua ilə isə dəyişilir. Düzdür, o da qədərdəndir. Yəni qədərdən heç də bayıra çıxmır. Dua yəni va o, o cür gücü var, qardaşlar və ə, amma fəziləti amma fəziləti təbii ki duanınin fəzilətlidir. Fəzilətlərindən biri qul onu edəndə, duanı edəndə birinci Allaha qul olmağın isbat eləyir. Allahdan qeyrisinə istəyimi istəməməyi isbat eləyir və itaəti isbat eləyir və ibadəti isbat eləyir. Və bu duanın fəzilətlərindəndir. Həmçinin dua Duayla insan Allah'a yaxınlaşır və Allahla olur daima. Və qeyd eləmək olar həmçinin dua təkəbbürlüyü müalicə eləyir. Çünki insan dua edəndə istəyəndə Allahdan istəmək kimin sifətidir? Ehtiyacdının. Və insan nə qədər böyük olsa da Allahdan istəməlidir. Və dua göstərir ki, insan dua edən ehtiyaclıdır və bu da təkəbbürlüyün Təbii ki, mülahicəsinə təsir edir. Və həmçinin e, səbəbdir e, Allahın qəzəbilə gəlməməyi, çünki Allah xoşlamaz qulun ki, ondan istəməyə. Əksinə xoşlayar ki, qulun o quldan, o qulu xoşlayar ki, ondan istəyir daima. Bəncə bilirsiz, dua səndən Allahın arasında olan bir rabitədir, vasitədir. Yəni yeganə bir şeydir ki, sənə nə olarsa olsun Allah'a deyə bilərsən onu. Allahdan istəyə bilərsən. Onu görəsən də nemətdir dua. Və həmçinin qardaşlar, bəlanı özündən dəf etmək üçün səbəbdir. Və bəla düşəndən sonra bəlanın qalxmağı üçün həmçinin səbəbdir. Və sabitli sabit qalmaq üçün səbəbdir və imanın əlamətlərindəndir. Çünki mömin iman atdıqca Allah'a yaxınlaşarsan. Allah yaxınlaşdıqca Dua aləmətlərdən biridir. Və budur fəzilətləri qardaşlar. Amma şərtləri, yəni dua aləməyə təbii ki şərtləri var. Bu şərtlərindən qeyd eləmək olar ən birinci nəyə fikirlənməli lazımdır? Birinci əqidə səhih olmalıdır. Yəni əqidə səhih Allahdan, pirdən istəmə. Pirdən istəmə, ətdən və ya məsələn ağacdan onlardan istəmə. Onlardan istəsən Allah təala verməyəcək sənə. Çünki şirkdir. Allah məşəkkin duasını qəbul eləməz. Şəkklə və bidəətlə olan ibadət qəbul deyil ümumən. Və ona görə dua edən adam gələ birinci düzgün əqidədə ola. Düzgün əqidədə əqidəki safdır, təmizdir, peyğəmbər sallallahu əleyhi və səhabələrin qədəsidir. Orda pirlər yoxdur və s. heç nə yoxdur yəni. Və həmin üçün qardaşlar nəyə fikir vermək lazımdır? Vasitə ilə Allah'a yaxınlaşmaq ola. Allah subhan təala buyurur ki, mənə vasitə ilə yaxınlaş Lakin vasitə, şəriət deyan vasitələ. Duada da vasitələrdən, məsələn, salih adama desən ki, mənə dua elə. Düzdür, o salih adam belə aptekaçmır ki, gəlin mən mənim yolumla dua eləyəm sizə, hələ olmasın. Məsələn, istəyim var Allahdan desən ki, yaxın dostum, görsən sağlamatdı, sizə mənim üçün də dua eləyərsən namazlarda, bir dənə işim var və sair. Hə, elə eləmək -el olar. Bu cür vasitə olar. Və dir adam Ziradan ölü yox. Ölü kim ol olsun? Gev demək ki, qəbrində yatana, ölmüşə demək olar ki, e, məndən dua ilə Allah'a bu cür olmaz vasitə. Bəzi qəbrləri ibadət edənlər belə eləyib. Onlar deyirlər ki, gedirlər qəbrə məsələn, deyirlər ki, ölüyə deyirlər sən get istə Allahdan. Yəni özlərini belə görürlər ki, göküblər günahçardır. Gör ki, o yatan, öləm, ölü salih adam olub. Ona deyirlər ki, sən ged məsələn, Vəzifə istə və ya Mercedes və sair, məsəl, və sair. Olmaz elə. Diri adamdan ola. Və həmçinin Allah Taala'nın ism və sifətləri ilə Allah'a yaxınlaşmaq dua eləməy. Məsələn, Ya Rəhman, Ya Rəhim, Ya Xaliq, Ya Rəzzak deyib Allahdan istəməy. Və həmçinin salih əməllər. Əgər hansısa bir salih əməl görmüsən, ondan sonra desən, "Yarub, mən bu əməli sənə görə etdim." mən bu işə kömək ol və sair. Bax bucür ola. Məncə ədəblərindən qardaşlar dua edəndə tələsməmək. Yəni şərtlərindən dua eləyəndə tələsməmək. Demək, yarə bunu elə gözləyirsən ki, sadə hər şey olsun hər vitual. Yox, dua edəndə səbirli olmaq lazımdır, tələsməmək. Allahdan yaxşı səndə olmaq və fikir vermək lazımdır nəyə? Dua edəndə. Yemək, içmək, ümumiyyətlə geyim və sair. Halal olsun. Halal olsun. Onda dua qəbuldu. Və amma ədəblərindən qardaşlar, duanı hansı ədəblə, hansı yolla eləyirsən? Ən birinci Allahı təriflə. Məsələn, deyinə Ya Rəhman, Ya Rəhim. Eee, və bu kimi. Subhanallah, məsəl Allahı təriflə. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat gətir, sallallahu əleyhi və səlləm. Allahumə salla aləli Muhamməd və aləli Muhamməd. Belə Məsələn, və sonra istə. Və həmişənin xətmi də belə qutar. Peyğəmbər sallallahu əleyhi və səllam salavat, sonra Allahı tərif et və salavat bu kimi. Və ə, necə ki, məsələn, görmüsən Fatiha surəsi duadır da. Fatiha surəsinə baxın. Elhamdülillahirabbil Al aləmin. Birinci də va Allahı tərifliyirsən. Elhamdülillahirabbil Al aləmin, er-rahmanir-rahim, maliki yomiddin. Bu da Allah tərifidir. Hə sonra İste, i̇stevi deysen. İyâke na'budu deysen. Yalnız sana ibadet edilen. Yani. Ve iyâke nesta'in. Yalnız senden kömü isteyirem. Yani. yani indi istedin. Dil, mövkeyi bildirdin ki yalnız ona ibadet eden pillere yok, obrislere yok. Yalnız sana ve sonra deysen ki ehdine sıratı müstakim. Ve dua da istey. Deysen ya Rabbi düz yolu yönet. Sıratı lezînen. Bu, bu, bu isteydi. Bunu isteysen Fatiha'da. Fatiha'da duadır. Həmçinin əzizlər, eee, dua edəndə ədəblərindən bazarsan məsələn günaha etiraf elədin. Ya Rabbi, mən bax bu nə etmişəm, məni bağışla. Ona görə dua edəndə gərək tövbəli olasan. Tövbəli eee, və günahı etiraf eləmək lazımdır. Allah'a yaxınlaşmaq lazımdır ki, Ya Rabbi, mən günah eləmişəm, belə-belə məni bağışla və sairə, sair. Eee, hətta dua işin düşəndə olmamalıdır. Yəni bəzilərlə görəsən işi düşəndə Allah'a dualar, işi düşəndə nəzir edirlər. Bir dən görsən məktəbə getmək lazımdır, fikirləşir, "Ya Rəbbi, bir dən girsin məktəbə, universitetə məsələn, bir dən də qoyun keçsəm. Ya Rəbbi, bir dən belə olsun." İşi düşəndə Allah'a nəzir deyir. Bu paxılların nəziridir. Olmaz. Amma düz, isə gərək olsa gərək eləyəsən, düzdür. Amma belə eləmə. Ümumiyyətlə həmişə nəzir verirsənsə, həmişə ver. İşi düşəndə yox və işin düşəndə bir dən dua eləmə həmişə dua ilə bu səbəb olur. Yəni ədəb-lərindən də duanın və <coughs> yaxşı olar duanı təkrarlamaq. Təkrarlamaq bir şey istəyəndə təkrarla və əllərini qaldıra bilərsən. Əllərini qaldıra bilib belə dua elə bilərsən. Eee, fəqət lazım deyil üzə çəkmək. Hə, duayanda əlləri qaldıra bilərsən, lakin üzə çəkmək lazım deyil. Eee, çünki gəl, baxmayaraq hədislər olsa da Və bu star səhih deyil. Vəncin duana ədəblərləndən qardaşlar, ə, başqalarına başqalarının üçün də dua elə. Məsələn, özün çəlmirsən desən, yox başqaları üçün dua elə. Başqalarını dua aləndə sənin duanın qəbul olmağına səbəb olur. Sən duanın qəbul olmağına deməli səbəb olur. Vəncin bəzi hallar var, nə vaxt dua eləmək yaxşıdır. Ki, məsələn, o vaxt daha tez qəbul ola bilər. Məsələn, gecə, gecənin 1/3-i, Qədri gecəsi, məsələn, azanla iqaməənin arası qıramsı deyili, Peyğəmbər sallallahu əleyhi və səlləm tərəfindən. Yağış yağan vaxtı, daxıldır, qarda yağan vaxtı həmişənin, cümə günü, Zəmsəm suyu içəndən sonra, ə, səcdədə, Ərəfa günü, təbi ki, bu Həccə aiddir. Və namazda, səcdədə və ya ə, salamdan qabaq, təşəhüdün sonu ə musibət baş verəndə səfərdə sənə zülm ediblər, məzlumsan, bax onda çünki peyğəmbər sallallar səni buyurur ki, məzlumun duası qəbuldur. Və həmçinin validin öz övladına dua alanda və oruç oruc vaxtı, həcc vaxtı, umra vaxtı, xəstə olan vaxtı dua eləmək. Bax bu vaxtları dua qəbuldur, məqbuldur. Ə Sadəcə əsas fikir nəyə lazımdır qardaşlar? Birinci, ixlaslı olmaq. Dua şəriət məsələrinə münasib, uyğun olsun. Haram istəmə, haram istəmə. Şəriətə uyğun olsun. Halal şeylər işlə. Tövbəli ol. Ə, qəflət qəflətdə olanlardan olma. Salih əməl, ə, əməlin salihlərdən olsun. Dəvətli olsun və valideynə yaxşı bax. Və bunlar olsa, ə, dua qəbul olur inşallah. Və əsas da budur qardaşlar, Allah Subhanahu bizə eşidib faydanlılardan etsin. Allah bizim dualarımızı qəbul etsin. Allah müşərmanlara kömək olsun. Aqulu haza va estağfirullah li və lekum və lisailil mustəmin min kulli zənb astəğfiruhu. İnnahu huval gəfurur rəhim.